Bir neçə ildən sonra əminəm ki, sən bugün atmadığın addım barədə çox peşmançılıq hissi yaşayacaqsan. İndi durub deyəcəksən ki, sənə çətin idi, ya da ki, buna imkan yox idi. Mənə də görüm, bu dünyada kimin işi asan əmələ gəlib. Sənə deyim də problem nədədir? Sən öz həyatını bir gün üçün yaşamısan. Ətrafına özün kimiləri yığaraq, alkoqol və başqa uyuşturuculardan istifadə edərək gələcəyini düşünməmsən. Başqası isə yıxılanda duran və əziyyət çəkərək sizə pəncərə arxasından həsrətlə baxandır. O şəxs gələcəyi düşünən və məqsəd qoyan şəxsdir. O şəxs öz sağlamlığını və geri qaytara bilməyəcəyi illəri öz gələcəyi üçün qurban verərək irəli baxan şəxsdir. Bəs sən nə edəmsən? Dünya vecivi olmayıb, heç bir çətinlik çəkmədən, düşünmədən yaşamısan. O şəxslər indi əkdiklərinin bəhrəsini yığırlar. Bəs sən nə edirsən? Hələ də cavanlıqda etdiyin keyfi ona buna danışıb ah çəkirsən? Zəiflər həmişə xəyal edir, hərəkətsə onlara aid deyil. Çempionlarsa əksinə, hər gün özlərinə daha böyük məqsədlər qoyaraq, daha irəli getməyə çalışırlar. Ətrafına bax, analiz et. Kim sənə dəstək deyil və səni yerin dibinə özü ilə birlikdə çəkirsə, onları bir şəkil kimi həyatından cırat. Yeni insanlarla tanış ol, o insanlar ki, səni yuxarıda artacaq və yorulanda sənə kömək olacaqlar. Qətiyyən heç kimə paxıllıq etmə, bu səni daha da yoxsullaşdırar. Çünki sən bilə bilməzsən, onlar yaxşı həyatı əldə edənə kimi hansı maneələrdən keçiblər. İlk öncə özünlə başla, ətrafındakı neqativdən uzaq dur və ya onu ciddiyə alma, yalnız pozitivə köklən. Öz iş sferanda özünü inkişaf etdirmək üçün çoxlu kitablar oxu. Bəli, düz başa düşmüsən. Sən oxumaq və məlumat toplamaq məcburiyyətindəsən. Kitablar standart düşüncəni dəyişir və sənin həyata baxış bucağın avtomatik olaraq dəyişir. Vaxtına hörmət etməyənsə, qoy televizora baxsın və sosial şəbəkələrdə boş-boş xəbərlər izləsin. Məqsədin sənə verdiyi motivasiya və gücü sən başqa heç yerdən ala bilməzsən. Teoriya mütləqdir, ancaq o praktika olmadan heç bir işə yaramır. Bugün səndə hər şey əla ola bilər, ancaq həyat stabilliyi sevmir. Elə gün ola bilər ki, hamı sənə qarşı çıxsın. Çöküntülər həyatın sənə verdiyi dözümlülük imtihanıdır. Bu müvəqqəti çətinliklər sənə irəli getməyə güc verəcək. Əgər sən düşünürsən ki, sən böyük birisən, səni məyus edəcəm, belə şey olmur. Sən heç kimin vecinə deyilsən, ta o vaxta kimi ki, sənin bu yer kürəsində bir xeyrin olmayacaq. Bizim hər birimizin içində möcüzəvi bir güc var. Kimlərsə hündür zirvələri qət edir, kimlərsə çempionlara qalib gəlir, kimlərsə isə böyük məqsədlərə çatır. Səni öldürməyən hər şey səni daha da yaxşı edəcək. Bu dediklərimdən sonra ola bilər gözlərinə qığılcım gəlsin və hərəkətə keçmək istəyəsən. Yalnız sənə bir sualım var. Bu hiss səndə nə vaxta kimi davam edəcək?